Bağça çox təmirsizdir, neçə illik köhnə bir bağçadır, təmirsiz olduğuna görə çox əziyyətlər çəkmişik, uşaqlar da özümüz də çox əziyyətlər çəkmişik, üstün dam örtüyü yararsız olduğundan yağış yağırdı həmişə. Köhnə bina istismar müddətini başa vurduğundan yenisi inşa olunur. Artıq tikinti işlərinin çox hissəsi başa çatdırılıb. Deməli, binanın ümumi sahəsi 0,615 hektar, transformator binası 65 otağımız var, istilik sistemi təmin olunub, deməli 5 qrup otağımız var, oyun otaqlarımız var, idman zal otağımız var, ümumi bufet otaqlarımız var uşaqların yiyib içməsi üçün, hər qrup otağında bir mətbəxtdir. Tərbiyəçilər iki korpusdan ibarət binada 100 nəfər azyaşlının təlim tərbiyəsi ilə məşğul ola biləcəklər. Burada təlim tərbiyə işlərini təşkil etməyin daha asan olacağı, davamiyyətin artacağı bildirilir. Əlbəttə, yeni bağça çox şey dəyişəcək, davamiyyətimiz də yüksək olacaq, təhsil də yüksək olacaq, çünki çox gözəl bir bağça istifadəyə veriləcək bir yaxın günlərdə. Belə bir unikal, belə bir yəni ağlımıza gəlməyən dərəcədə gözəl bir bağça tikilib, hər sahədə inkişafa öz təsirini göstərəcək. Təbii ki, belə bağçada təlimdən, tərbiyədən həmişə yüksək səviyyədə danışmaq olar. Bunlar məktəbə gələndə mələ elə gəlir ki, tam hazır vəziyyətdə gələcəklər. Bəlkə də bunları birinci sinifə yox, ikinci sinifə götürmək olar. Uşaq bağçasında Saatlının Əbilkənd və Cəfərxan kəndlərində böyüyən azyaşlılar təlim tərbiyə alacaq. Elmir Həsənov, Mirələhbər Hüseynov, Saatlı.